29.900 manata sizin üçün elə bir avtomobil çıxardırıq satışa. Jackpot 2020 Texpasport 2.5 hibrid mühərrik və belə bir Toyota Camry 144 min kilometr yürüşdə çox ideal bir təklif. Yəni 40.800 manatdan aşağı yoxdur avtomobil. Ürəyi istəyənlər girib turbazda baxa bilərlər. Təkrar qeyd edirəm. 2020 Texpasport 2.5 hibrid. Avtomobilimiz 144 min kilometr yürüşdədir. 4 təkərin 4-ü də avtomobilə yeni quraşdırılıb. Kosmetik normal vəziyyətdədir. Elektron oturacaqları, belə bir böyük monitoru tam qaydasında, baterkaları, mühərriki, sürətlər qutusu tam qaydasında udarsız avtomobil. Yəni VIN kodunda avtomobilimizdə təhlükəsizlik şarlarından da heç biri açılmayıb. Təkrar qeyd edirəm. 2020 2.5 hibrid avtomobilimiz 144 min kilometr yürüşdədir. Təkərlərin 4-ü də yenidir. 29.900 manat avtomobilimizin qiymətidir. 400 manat zəhmət haqqımızdır. Və onu da qeyd edim ki, avtomobilimizdə kredit mümkündür. İlkin ödəniş 10.500 manat, 13 ay 1622 manatdan. Kimə maraqlıdırsa avtomobil salondadır. Tələsin.